Salam değerli izleyicilerimiz, her birinizi hoş gördük. Her birinizin gün ortağınız xeyir. Demeli güzel kardeşler, güzel bacılarımız. Samux rayonu Tatlı kendine, bak belə, 80 baş heyvan gəlib, onun 8 tanesini getdi. Yerdə 72 tane heyvanımız qalıb, bak bu gördüğünüz yerdə. Allah xeyir versin. Gözəl qardaşlar, 130-140 kilo çəkilərdən başlayır. Ayaq üstü olanlar da var, 1300-ə, 1400-ə, 1500-ə və çəkilə olanlar da var. Hal-hazırda 8 manat. Yasin qardaşın nömrəsini qeyd edəcəm orada. Tələsin gözəl qardaşlar. Bizdən çəkib göstərmək gerisi siz izləyicilərimizin boynunadır. Allah bir daha alana da, satana da xeyir versin. İçində bax o şar oldu, o ağ. Hal-hazırda. 2 dənə angus qarışacağı olan var. Super ürəyiniz istəyən heyvanlardır. Bu heyvanlar günə kilo yarım, 2 kilo vest qoyur üstünə. Tələsin gözəl qardaşlar. Hal-hazırda heyvanlar çəkiləri 130 kilodan başlayır. Ayaq üstündə olan var, qapanla olanlar da var. Ayaq üstündə 1300-ə, 1400-ə, 1500-ə və qapanla 8 manata.